nefrete çevrildi bakışlarınız. Kanlı seçilerden akışlarınız, güllere gerk olmuş baştaşlarınız. Namusun gayretin taşı şehitler. Dünyanın heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz, köşkü büreklerde kalan oldunuz. Unutmak olar mı sizi şehitler? Dünyanın heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz, keçi büreklerde kalan oldunuz. Unutmak olar mı sizi şehitler? Unutmak olar mı sizi şehitler? Köksünüzü namert güllesi dondu, dininize beten nevmesi dindi, yananları ahun alesi akar gözlerinin yaşı şehitler. Heyrete salan oldunuz, azadlık odunda. Hürmetli merasim iştirakçıları, şehit valideynleri ve aziz qonaqlar, bugün bizim dərdimizə şərik olmağa gəldiyiniz üçün çox minnətdaram. Əminəm ki bu açılış tarixi bir gündür. Bu qızıl hərflərlə Bankə qəsəbəsinin tarixinə yazılacaq və bu iştirakçılar da onu əbədi olaraq yaddan çıxarmayacaqlar. Mən bir sözlə demək istəyirəm ki, bunu tikib ərsəyə gətirən olanlara mən çox minnətdaram. Arzu edirəm ki, bu xeyirxah addımlar, bu xeyirxah işlər davam eləsin və şəhid ailələri bir gün çiməni qarşılıq üçün olmasınlar ki, şəhidlər unudulub. Xeyr, şəhidlər illər keçdikcə şərəflənir, yüksəlir və yüksək zirvəyə qalxırlar. Bir daha bütün iştirakçıları, başda icra hakimiyyəti olmaqdan, fəxri qonaqlar olmaqdan, hamınıza minnətdaram. Ey Bankə xalqı, bugündən bura ziyarətgahdır. Mən xahiş edirəm, ziyarətgah mı bunu qəbul edin və hər gün uşaqları, gəncləri bura gətirib, erməni, belə deyim də, biraz haşiyyət çıxıb, erməniləri göstərin ki, bu bizim düşmənimizdir. Bunlar gedib bizim uğrumuza döyüşüb, şəhid olurlar. Allah bütün şəhidləri rəhmət edir. Çox sağ olun.